CSN dat letojo. Siyazan deyəndə kənd toyuqları yadıma düşür. Biz həmişə süfrəmizdə siyazan toyuqları olur. Siz hardan bildiniz ki, bizi qarşıladınız? Var. Xoşunuza gəlir. Çox gözəldir, çox tatlıdır. Ümumi fikrim odur ki, çox yaxşıdır. Çox sağ olsunlar ki, bizə elə toyuqlar göndərirlər. Biz də alırıq. Ən birinci təzə olsun. Yəni, rənginə baxıram, təzə olmasın. Bir də tarixinə qalandı. Təzəliyinə əsas keyfiyyətidir, dadlılığıdır. Çox xoşdur, çox xoş, belə ən yaxşı fikirlərdəyəm də, nə deyim. Bulyonu təmiz olsun. O, ən vacib odur. Siyazan ümumiyyətlə mənim xoşuma gəlir. Siyazan toyuqları xoşuma gəlir. Məhsulun təzəliyi, keyfiyyəti. Siyazandan gələn toyuq. Toyuqlar. Onun dadı. Ətli toyuqlar. Siyazan dadlı toyuq.